Rəbbimizə şükürlər olsun. Əziz bacı-qardaşlar və əziz dostlar, sizi saməsil məbəbəti ilə salamlamağa şadam. Daha bir il artıq başa çatır. Biz Milad Ərəfəsindəyik. Belə maraqlı bir vaxta yerləşirik. Milad bayramıdır. Mən istəyirəm sizin hər birinizi bayram münasibəti ilə təbrik edim. Bu böyük bayramdır. Hər birinizə böyük xeyir dualar diləyirəm. İstəyirəm sizlərdən hər biriniz özünüzə belə bir sual verəsiniz. Mən hansı vəziyyətdəyəm? Mənim üçün milad nədir? Sizlərin hər birinizi təbrik edirəm və xeyir dualandırıram. Göy Allah sizə xeyir dua versin. Əvvəlcə istəyirəm bir neçə söz deyim. Həqiqətən də 2020-ci il start ilə olmadı. Biz anlaşılmayan bir vəziyyətlə rastlaşdıq. Kəlamı oxuyanda biz görürük ki, Məssih bizi xəbərdar edərək deyir: Vaxt gələcək, çətin anlar olacaq, bəlalar gələcək. Bu mətnləri biz oxuyanda Məssihin dediklərini tam dərk etməmişdik düşünürdük ki bu çox uzaq vaxtlarda olacaq. Yəqin ki mənim yaşadığım dövrdə ola bilməz. Bəlkə uşaqlarım ya da nəvələrim o günləri görəcək. Amma bilirsinizmi? 2020-ci il bizə göstərdi ki həqiqətən də heç kimin ağlına gəlməzdi ki Bütün dünyada belə vəziyyət olacaq. Bütün dünyada belə xəstəlik ola bilər. COVID-19. Bu haqqda hər yerdə deyilir. Televizorlarda da deyirlər. Bütün ölkələrin üzərində qorxu var. İnsanlıq buna hazır değildi. Məsih belə sözlər deyir. Ayıq olun. Ayıq olun və dua edin Çünki Rəbb-in nə vaxt gələcəyini bilmirsiniz. Bilirsinizmi? Məsih xəbərdar etmişdi. O kilsəni xəbərdar etmişdi. Bizlərdən hər birimizə göstərirdi ki, biz hazır olaq. Biz həqiqətən də Məsihin gəlişinə hazır olaq. Bu il bizə göstərdi ki, artıq vaxt yaxındır. Məsihin gəlişinə çox az vaxt qalıb. Buyl bizə göstərdi ki, heç kim vəziyyətin bu cür dəyişilməsinə hazır deyildi. Heç kim bilmirdi ki, nə baş verəcək. Bu günə kimi dünyada qarışıqlıq var. Hardasa təlaş var. Mən sizə demək istəyirəm ki, biz bu şeylərdən özümüz üçün dərs almalıyıq. Əziz bacı-qardaşlar və əziz dostlar. Bu hal bizim ruhani vəziyyətimiz üçün düşünməyə bir səbəbdir. Düşünməyimiz üçün bir səbəbdir. Həqiqətən də biz hansı vəziyyətdəyik? Kilsə hansı vəziyyətdədir? Bu il bütün çılpaqlığı ilə özünü göstərdi. Kalan bizə deyir: İmanlıya hər şey xeyirliyədir. Bəs onda bu hal necə yaxşılığa çevrilə bilər? Bizə yaxşı və xeyirli nə gətirə bilər? Bugünkü gündə Bir çoxları xəstədirlər. Və bir çoxları da ölürlər. Kalan bizi xəbərdar etmişdi. Mən düşünürəm ki Allah bu gün kilsəni hazırlayır. Allah bu gün bizlərdən hər birimizi hazırlayır. Hər birimiz özü üçün təyin etməlidir. Vacib nədir? vacib olmayan nədir? nə 1-ci dərəcəlidir. nə 1-ci dərəcəli deyil. bizlərdən hər birimiz öz həyatı üçün bunu etməlidir. çünki vaxt birdən keçəcək. yazılıb ki fəlakət birdən olacaq. fəlakət birdən gələcək. heç kim bilmir son nece olacaq. Ona görə də mən düşünürəm ki bu vaxt göstərir. Allah bizə deyir. Diqqətli olun. Ehtiyatlı olun. Ayiq olun və dua edin. Çünki Rəbb-in nə vaxt gələcəyini bilmirsiniz. Bizim ən yaxşı edəcəyimiz hazır olmaqdır rəbbin gəlişinə hazır olmaq. Biz onun vaxtını və saatını bilmirik. Amma biz onun gəlişini ötürə bilmərik. Ona görə də biz hazır olmalıyıq. Xatırlayırsınızsınız da 10 qız məsəlini. O mənə çox xoşuma gəlir. Tezsiz bu yeri nümunə göstərirəm. 5 ağıllı və 5 ağlсыз qız məsəli. Bu məsəlin öyrədici tərəfi ondan ibarətdir ki, bəyin gəlişini gözləyən 5 qızın çıraqdanında yağ vardı. Amma o biri 5 qızın çıraqdanında yağ yox idi. Bəy gələndə çıraqdanı yandırmaq lazım idi. Çıraqdanında yağ olmayan qızlar bəy ilə görüşə gecikdilər. Məsəl bugünkü günün bir surətidir. Özünü imanlı ya da başqa cür adlandıra bilərsən. Amma bizdə yağ varmı? Rəbbimizi qarşılamağa hazırıqmı? Ona görə də mən düşünürəm ki indi düşünmək üçün əsl vaxtdır. Yenidən düşünmək yenidən qurmaq hazırlaşmaq Bilirsizmi bəlkə 10 ildir ki biz hansı yollasa gedirik Amma bu günləri Allah göstərir Ola bilsin biz nə isə düz etməmişik Yenə də hər şey dəyişmək olar Çünki hələ vaxt var hələ gec deyil hələ vaxt var Ona görə də Milad bayramı arifəsində. Mən istəyirəm hər birinizə böyük xeyir dualar diləyim. Qoy bizlərdən hər birimiz bu bayram haqqında düşünək. Biz hər il Milad bayramını qeyd edirik. Hər il biz arzulayırıq. Qoy Allah hər bir insanın ürəyində doğulsun. Bir çox insanlar Yeni ildə Rəbbə müraciət etsinlər. Qoy biz o kəslər olaq ki, kimlər vasitəsilə insanlar Rəbbə tərəf dönəcək. Xatırlayırsınızsınız da, Rəb deyir, dua edin. Məhsul çoxdur. İşçiləri isə azdır. Qoy bizlərdən hər birimiz İşə olaq. Qoy bizlərdən hər birimiz 2021-ci ildə qollarımızı çırmalıb işə keçək. Rəbbin işlərini görək. Bu ən yaxşı vaxtdır. Bizim edə biləcəyimiz ən yaxşı vaxtdır. Rəbbə şükürlər olsun. Rəb güdrətlidir. Qoy Allah bizə xeyr dua versin. Mən istəyirəm kəlamdan bir yer oxuyum. Luka'nın müjdəsi, 2-ci fəsil, 8-ci ayədən. O ərazidə sürülərin yanında gecə növbəsini çəkən çobanlar var idi. Onlar çöldə gecələyirdi. Birdən Rəbbin bir mələyi onların qarşısında zühur etdi və Rəbbin ehtişamı onların üzərinə nur saçdı. Çobanlar böyük qorxu bir idi. Mələk onlara dedi: "Qorxmayın. Mən sizə bütün xalqı çox sevindirəcək bir müjdə gətirmişəm. Bu gün Davudun şəhərində sizin üçün xilaskar doğuldu. Bu Rəbb Məsihdir. Rəbbə şükürlər olsun." Bu xəbər çobanlara gəldi. Bu günləri ən şey baş verir. Bu günləri biz Rəbbimizin doğulmasını qeyd edirik. Xilaskar Məsih doğuldu. Rəbbə şükürlər olsun. Bilirsizmisiniz, Məsih hər birimizə görə gəldi. Məsih bu yer üzərinə ilahi tapşırığa görə gəldi. Yer üzərində olan ən qiymətli hədiyyəni bizə bəxş etdi. Bu xilastır. Əbədi həyatdır. Rəbbimizə şükürlər olsun. Ona görə də bu bayramı bütün yer üzərində qeyd edirlər. Bu bayram haqqında uşaqlıqdan bilirik. Milad. Xilaskarımızın doğum günü. Rəbbimizin doğum günü. Ən yaxşı, ən xeyirxar, ən gözəl xəbərdir. Hər birimiz üçün yeni dövr başlanır. Bütün dünya və insanlıq üçün yeni dövr başlanır. Məsih bizə xilası bəxş edir. O bizə göyləri olan qapını açdı. Bu günləri qapıdan keçən hər kəs xilas olacaq. Rəbbə şükürlər olsun. Mən istəyirəm 2021-ci ildə bir çox insanlar Məssihə müraciət etsinlər. Biz əllərimizi çırmalayaraq Rəbbə xidmət edək. 2021-ci il bizim Hər birimizi birləşdirsin. Biz də ərk edib başa düşək. Vaxt azdır. Biz Allahın səltənəti üçün xidmət edək. Çıraqdanımızı yağla dolduraq. Məsih gələndə çıraqdanımızı yandıra bilək. Qoy Allah bizə xeyir dua versin. Əziz bacı-qardaşlar, Və əziz dostlar. Sizə ən yaxşı olan sağlamlığı arzulayıram. Yaxınlarınıza, doğmalarınıza, ətrafınızda olan hər kəsə sağlamlıq arzulayıram. Qoy Allah sizə xeyir doa versin. Əsas Allah'a sağlamlıqla xidmət etməkdir. Göy bizlərdən hər kəs Allahın səltənəti üçün faydalı və lazımlı olsun. Gəlin 2021-ci ildə Rəbbə xidmət edək. Onun üzünə axtarırıq. Allahın səltənətini axtarırıq. Gələn şeylər əlavə olaraq veriləcək. Əziz bacı və qardaşlarım, əziz dostlar, Milad bayramınız mübarək olsun. Sizin hər birinizi saməsiz isminlə xeyir-dualandırıram. Təbrik edirəm. Amin.